Selamun aleyküm dostlar. Her birinizi selamlayıram. Mənim dəyərli izləyicilərim. Deməli, ilk öncə onu demək istəyirəm ki, kanal artıq 1000 abunəni keçib. Yəni 1000 abunədən də yəni çoxdur da. Ona görə, yəni belə deyim də, bu sizlərin sayəsində oldu. Kanalı izləriz. Videolara dəstək oldunuz, yəni bəyəndiniz, kanala dəstək oldunuz, abunə oldunuz. Yəni YouTube-da bunlara baxıb paylaşımlarımın hamısını qabağa çəkdi. Yəni sizin sayənizdə. Allah bizdən razı olsun, hər birimizdə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. İndi isə gəlirik səhərin ilk sifah üçün götürməyə. Salam, mələküm. Qardaş, bir dənə şey soruşum. Hə, balacadır sifariş. Hə, budur. Çoxsun. Hop, bəzi dostlar var ki, soruşurlar. Motosiklet necə sürülür, necə idarə olunur? Deməli dostlar, belə bir söz deyim sizə. Bunun haqqında qısa da olsa bir video çəkmişəm, motosiklet necə idarə olunur. Və bir şey də nəzərinizə çatdırım ki, yəni videolarıma baxırsınız da yəqin ki, çox sağ olun, o öz yerində. Videolara baxanda bir dənə diqqət yetirin ki, mən hansı momentdə skorusu dəyişirəm. Mən hansı momentdə sürəti azaldıram, sürəti azaldandan sonra skorusunu da, belə deyim də, yəni ötürücünü aşağı salıram, ya yuxarı qaldırıram. Muftağı nə vaxt sıxıram, qazı nə vaxt verirəm, qazı nə vaxt buraxıram, nə vaxt ara qaz verirəm. Yəni, bunlara da baxıb öyrənə bilərsiniz. Mən misal üçün o vaxtı mexanikaya tezə başlayam. Tezə başlayam deyəndə ki, yəni 8 yaşımda başlamışam da mexanika maşını öyrənməyə. Onda kim ki maşın sürmürdü, otururdum qabağda, baxırdım, izləyirdim ki, görəm bu muftey nə vaxt vurur, qazı nə qədər verir, canım sənət üçün, skorsa hansı sürətdə bu sürət qalxına, hansı sürətdə dəyişir. Yəni, baxa-baxa, sonra praktika keçirirsə, yavaş-yavaş öyrənmişim. Yazıb, HQD, Kofemaniyan yanı. Gəlib sağlamışam burada. Gəlib görəm ki, de orada. Qırmızı şey var, qırmızı rəngdədir, sarın yanında Mercedes-dir, cip yanı, bir cipin arxasındadır. HQD. Kofemaniya harada, bu harada. 100 metr məsafəsi var. Yazılıb Kofemaniya yanı. Bəzi dostlarım maraqlıdır, sifarişinizi götürürlər. Deməli, dostlar, belə deyim, sifariş gəlir. Elə bir ki, sifariş gələndə burada restoran falan adını yazır. Bir de məbləği göstərir. Buradan sifarişi qəbul eləməkdir. Sifarişi belə eləyirsən, qəbul eləyirsən sifarişi. Qəbul eləyəndən sonra burada navigator var. Navigatorun üstünə vurursan da Waze qoşmuşam. İndi başqasını qoşa bilərsiniz. Aparırsan birbaşa restorana. Restorana çatırsan, göstərirsən sifarişin nömrəsini. Götürdün. Götürəndən sonra məhsulu aldım. Məhsulu aldımı vurursan, məhsulu aldımı klikləyəndən sonra başlayır müştərinin ünvanı açılmaya. Bu da açılandan sonra qeydləri oxuyursan birinci, görürsən ki, konkret giriş postu yazılıb. Hə, Çınar Park, ay sağ ol. Çınar Parkı tanıyıram, ha, belə, haradadır. Prosesi sizə göstərmək üçün navigatorun üstünə vurursan, motosikleti xotlayırsan. Navigatorun üstünə vurandan sonra şey, aparır səni birbaşa hara, müştərinin ünvanına, məsafəni göstərir. Deməli, əziz dostlar, gəldim, müştəriyə təhvil verdim. Bu müştəri yazmışdım, misal üçün burada. Şey qoyur da, sənə üçün detallar qoyur. Giriş postu nömrədə qoyub, yaxınlaşdım, gəldi məndən təhvil aldı. Burada da tütün məhsulları və içki, spirt içki olanda mən anlayıram ki, bu sifarişdə tütün kateqoriyasına aid məhsullar var, mən müştərinin bu sifarişi almaq üçün uyğunluğunu təsdiqləmişəm. Ki, görürsən ki, hələ bu postda durub 15-16 yaşında uşaq işləmişək ki, yaşına baxdım, gördün, odur, məbləğ, nəqd ödəniş 13 manat 30 qəpik. Qardaş, sağ olsun, cağ onluq, bu öz yerində, 11, 12, 13, 14 manat, 70 qəpik də buradan qətdəliyirik çayı qoyun.
Fərəntindən sonra burada sifarişi çatdırıldı. Sifariş nə yazılıb? Sifariş çatdırıldı. Vurursan vəsə, həmin sifariş tamamlandı. Onda məbləğ oturur sənin balansına. Bayaq dediyim yerə gəlib çıxıram. Yavaş-yavaş. O rayon yolu dedim ora. Sür də. Deyirəm o boyda yol sürdüm də. Bütün də oradan qəşəm mənzərələrə zəli çəkdim, elədim. Cavab görürəm ki, kamera yolda sönüb. Səndə mi zahid qısı qıtarılmış. Sən necə dilxor oldum özümürüm. Çox ha. Çox dilxor oldum. Boş-boşuna o qədər yolu gic kimi danışmışam. Öz-özümə danışırmışam səndə mi. İndi gəldim. 12 kilometre yaxın, 10 kilometre yol gəldim. İndi həmin yolu boş qeydirəm. Burada mümkün deyil ki, mənə sifariş versin. Uzaq yolu mən bu şeyini bəyənmirəm ki. Daha doğrusu sentrdən qırağa çıxanda bu şeyi bəyənmirəm mən ki. Sonra qeydəndə boş qeydirsən. İndi gəlib bayıl tərəfə. Bayıl tərəfə yox, promo bayıra gəlirik. Kristal apışar oldu. Maraqlı yollardır. Çoxdan da gəlmirəm bu tərəflərə. Bugün ilişdim qaldım bu yanlarda. Yəni sentral ilişdirməmişim heç bu günləri. Ancaq hələ adını səndinə bayıl, badamdar, babələncinə yerlərdə. Bazı heyf ki, mən Lekbatan tərəfi göstərə bilmədim də üstədə. Yəni necə oldusa, sayıd ki, tez qutardı. Hələ buralar da qəşən yerlərdir. Qəşən deyil, burası fərqliliyi görürəm deyən, hə? Mənə qəşən kimi görsənir. Bəlkə də burada qalanlar ürəyi sıxılır. Mənzərə pisdir, normaldır. Qalxıram, burada avqın edir. Maşınıza çıxar, çıxı lob olub, sonra gəl toxu işləb buyurun. Elə yaxıcıdır, eləməmişim. Hissiyyatım mədə ki, təhlə avqın elə. Həfsə, çox da sürət lazımdır. Risk uşaq qaçar, nə bilir, maşını çıxar. Sonra gəl çıxı altından. Bu qəmişli idi, nədir burada, bu nədir o? Balıxan yolunu oxşuydu, toxsun. Qaqaş necə baxır sifət mənə? Hissiyyat. Də, şişə kimi asfalt. Bu nədir ala bu? Kristal apşeronun yoluna oxşamır axı, bu sənə baş fotoğrafı dönərəmələ. Bu nə yoldur axı? Oraya gedməliyəm mən. Bu navigatorum mən boynu yerə soxum. Götürdü ki, mən hara soxdalım. Bir də reski asfalta, hələ nə olsun 10 metr asfalta həmsi. Bu da mənim sevincim, 10 saniyəlik sevincim. Ya Allah, gələk boşluqlu çıx. Buradan girdik. Buradan girdik, bir dənə də sağ göstərir. Belə bir söz deyim ki, motosikletdə, yəni mexanika motosikletdə, ara qazı çox vacibli bir şeydir. Ara qazı o deməkdir ki, baxın nədir ara qazı. Muftan sıxdın, saxladın, bu şey ara qazıdır. Sən bu ilə, belə deyim də, ikinci skorasasan, görürsən, aborot düşüb aşağı. Yəni, istəmirsən də atasan birinci skorası. İkinci skorası mıftan sıxsan, iki dəmə boşluq qaz verirsən, şey, aborot avtomatik qalxır. Və skorası dəyişəndə də, yəni daha doğrusu skorası azaldanda, ara qazından istifadə edilmək mütləqdir. Düzündə hərə bir cürə sürür, amma əsil, yəni yolu budur. Şərt deyir, iki dənə verirsən ara qazına, bir dəfə də verirsən onlar. Yenə deyirəm, o biri videoları diqqətən baxsanız, görəcəksiniz ki, mən hər videomda ara qazdan istifadə edirəm. Mən ümumiyyətlə, motosikleti necə idarə edirəm, onu görə bilərsiniz. Yanlış.
Sağ ol. Abi ne oldu? Sağ ol kardeşim. Ne oldu? Arkadaşım birinin benzini kurtarmıştı. Özümden seçtim verdi. Hadi. Bir şlangı saldıram yerine. Ha dedim yargın problem var Aynen nasıl? aynen aradım. Şuna van da olsun. Dedim yargın sen. Problem çıkıyor. Bunu da aldım da yığım alıp üstüne. Deməli bir şey də danışmaq istəyirəm bir şey barəsində abi. O bəzi köhnə videolarımda biraz söyüşlər söylemişəm. Yəni necə düz açıq aşkar söyləməmişəm də yəni ki həmin hissələri sansurla, səsləri sansurla bağlamışam bağlamaqla. İndi ola bilər ki kiməsə şey xoş gəlməsin də yəni kiməsə xoş gəlməsin, ləzzət eləməsin. Yəni bir şey demək istəyirəm ki bu motosikletdir, maşın deyil. Yəni nə demək istəyirəm? Açıq havadayıq. Bizim qorumamız falan yoxdur. Branjiletimiz, yəni əynimizdə branjilet belə olsa, yəni yenə də bizim üçün təhlükədir, riskdir. Ona görə də anidən kimsə qabağımıza çıxanda ya risk kimsə tormoz verəndə ya ümumiyyətlə də yəni kimsə qəza şəraiti təhlükə yaradanda bizim üçün İstər istəməz bizdə aqressiya yaranır. İstər istəməz içindəki əsəbi nəyləsə atmaq istəyirsən. Yəni ki belə deyim də mən dursam səsimi boğsam heç nə deməsəm şey biraz sünürlük olar. Amma bu kanalı belə deyim də sırf səmimiyyət olsun deyənə sırf izləyici də bilsin ki motosürən nə yaşayır, nə hiss edir. Ona görə açmışam. Yəni durub türklərin vloglarına da baxsay. Türklərə də baxsay, nə bilim polis ruslara bax, nə bilim ümumiyyətlə hansı hər hansısa bir ölkənin moto vloglarına fikir versəz. Onlarda söyüşün yüzü bir köpükdəndir. Ələsi də var ki, heç bağlamır da sansuru. Yəni sansur da qoymur, yəni söyüşün yüzü bir köpükdən adi hal kimi qəbul edir. Ya da ki, həmin videonun öz izləyici kütləsi var, öz izləyiciləri var. Yəni, sırf bilirlər ki, bu söyüş də söyə bilər, nəlayıq sözlər də işlədə bilər, nə bilim, orada davud ola bilər, dalaş da ola bilər. Yəni, bilib baxırlar da, ona görə də ki, ya naşnik taxıb baxırlar, o indi... Mənim danışdığım sözlərlə bu Moto Doktor Azadın kanalındakı bir dənə qardaş var, adı yadımdan çıxdı. O da elə mənim kimi biraz söyüş söyən insandır. Amma belə deyim də, mən söyüş söysəm də, söyüşü sevməyən bir insanım. Həqiqətən də mən söyüşdən belə pis sözlərdən xoşum gəlmir, ləzzət eləmir. Mən ən çox söyüşü söymüşəm bu işə başlayanda. Bir dənə bir şey fikirləşin ki, anidən bir qəza anı yarananda sizin qarşınızda. Yəni o qəzanı törətsəz, sizin sağ qalma ehtimalınız 50-50-yə bərabərdir. Sağ ol qardaş, sağ ol. Bana belə sonra görsən maşında ama belənsə də hörmət qoymurlar. Saxlayın, saxlayın, çıxır adamının qabağına. Mən burada özümü necə saxlayım axı, necə sıxım saxlayım, söyməyim. Mən onu söyməzəm. Mənim ürəyimə vuracaq da ağrısı da, mənim o söz içimdə qalacaq. Və içimdə qalıb ürəyimə dərd olmaqdansa, qoy elə söyüm sonra da, ay bu neynir ama. Andıra qalsın da, bu pavarot da yandırmırlar. Özellikle bu yol ümumiyyətlə dəlixana yoldur. Neyse, mövzudan uzaqlaşmayayım. Yəni, demək istədiyim odur ki, o Azadın kanalındakı qaqaşın sözü olmasın. O deyir ki, əgər bilirsiniz ki, mənim videomdur, heç olmasa ən azından naşnik taxılın, ən azından nə bilim, varsa öz otağımız, keçin öz otağımızda baxın. Və mən durub bunu kitab dilindən danışsam, nə bilim, elə bir ki, televiziya kanallarının biridir, ona sən veriliş, yəni veriliş aparmıram. Mən xəbərlər proqramını təqdim eləmirəm ki, durum ancaq sırf kitab dilindən danışım. Hələcə olsa marağı da olmaz, nə mənim özüm üçün, nə də izləyicilər üçün. Və sönülük alınır.
O zarafat batmışım ya. Bunlar şey gedir de. Yani şey diye kalmışım adım. Offroad diler ne diler. Yolsuzluk maşını. Ha dostlar, yani bu günü kimi indi kimse baxıbsa. Yani de evde baxıb, yani nesə söhüş eşidilibsə. Böyle deyim de, üzüllü bilsin. Ona göre üzüllü bilsin ki, ola bilər, mən qabağcadan xəbərdarlıq eləməmişəm ki, yani bu videoda ola bilsin böyle bir nəsə ağır ifadələr işlənəcək. Yani 18 üstə gəlir polis minus. Yani xəbərdarlıq eləməmişəm, amma yenə deyirəm, sansürünə bağlamışam. Və bacardığım qədər də, mən söhüşlərdən, küfürlərdən istifadə eləmirəm. Ax, çatdıramadım. Dedim, bəlkə sıxaram, çatdıramam.